Ermənistandakı son vəziyyət də elə gergin olaraq qalır. Dünən sizə xəbər verdik ki, insanlar əllərində plakatlarla Rusiya əleyhinə şüarlar səsləndirərək küçələrə axışıblar. Ümumiyyətlə, bu cür aksiyalar artıq bir müddətdir ki, davam etməkdədir. Ancaq maraqlısı odur ki, haylar bir tərəfdən Rusiyaya etiraz edir, digər tərəfdən də baş nazir Paşinyana. Hətta etirazlarının dozasını biraz da qaldırıblar və onlar bu dəfə onun şəkillərini çıxardaraq küçələrə atıblar. Bununla da qalmayıb hətta və şəklin üzərinə xəyanətkar da yazıblar. Şəkillər də İrəvanın küçələrində və ayaq altında qalıb, görüntüləri hazırda ekranda görürsünüz.